Write the answer to the question by using different word or words and structure. Müxtəlif söz ve strukturdan istifadə edərək suala doğru cevabı yazın. Sağımıza baxaq. What the bald eagles eat? Bu qartallar nə yeyirlər? Mətnlər əsasən suallar müxtəlif söz və yaxud strukturdan istifadə edərək cevap verin tipli test tapışırılmızda. Şagird mətndən olduğu kimi doğru cevabı götürərsə, bu halda onun cevabı 0 balla değerlendirilir. Metinde verilen ifadeni farklı söz ve strukturla yazmalıdır. Onun için biz ilk önce metinde verilen doğru ifadeyi nezere getirmeliyiz. Metinde verilen doğru ifade meyarın 0 ballık hissesinde qeyd olunubdur. They eat small animals like mice and snakes which live in grasslands. Onlar otlakta yaşayan ilanlar ve kesyenler yani sıçanlar kimi şey hayvanları yiyirlər. Biz bu ifadeni farklı struktur ve farklı sözlerden vermeliyiz. Meyarımızın tam ballık hissesine nezər yetirsə bir neçə versiyandan rastlaşabilirsiniz. Hem versiyalarımızdan bir neçəsine nezər yetirək. They eat mice and snakes which are tiny animals. Onlar balaca hayvan olan sıçan ve kesyen ve ilanları yeyirlər. Burada fikir versək artık biz nisbə vəzə istifadə edərək təyin budaq cümləsi yaratmışıq və bir söz dəyişmişik. Buna görə bu tam balla değerlendirilir. Digər versiyamız small animals like mice and snakes are hunted by them. Kiçik heyvanlar, can ve ilanlar kimi kiçik heyvanlar onlar tərəfindən ovlanırlar versiyasıdır. Burada fikir versək biz məçhul növə çevirmişik cümləni və it yemək ifadəsini hunt ovlamaq ifadəsinə əvəz eləmişik. Bu da tam ballıq digər versiyamızdır. Digər tərəfdən belə bir versiyamız var. Their food is small animals like mice and snakes. Onların ərzaqları ilanlar və kəsəyənlər, sıçanlar kimi kiçik heyvanlardır. Burada da fikir verirsen ismi xəbərli birləşmə yaratmışıq və struktur dəyişibdir və eyni zamanda fərqli bir sözdən istifadə etmişik. Yəni bu tipli bir sualda tələbə doğru cavabı tapmaqla yanaşı onu fərqli söz və yaxud da fərqli strukturdan ifadə etməlidir. Əgər tələbə həm strukturu, həmçinin ən azı bir sözü dəyişdirirsə, bu halda tələbənin cavabı tam balla değerlendiriləcək. Burada müəyyən nümunələr görə bilərsiniz. Əgər tələbə cümlə strukturu dəyişibdir, lakin mətndə olan kimi sözlərdən istifadə edibsə, bu halda onun cavabı 3-də 2 balla değerlendiriləcək. Yox, tələbə doğru cavabı iki söz değişerek yazıbdır ve strukturu değişmeyibsə, bu halda onun cavabı yeni 3-də 2 balla değerlendiriləcək. Yalnızca bir söz değişibsə, strukturu olduğu kimi saxlayıbsa, bu halda 3-də 1 balla değerlendiriləcək. Yox, mətnin olduğu kimi götürübsə, bu halda tələbənin cavabı 0 balla değerlendiriləcək.